xəyanət. Xüsusiyyətləri sədaqətsizlik, aldatma və xainlik. Günümüzdə xüsusilə özünə qurban xanımları seçən bu məfhum kişilərin sevimli dostuna çevrilib. Hətta dünyaca məşhur simalar belə həm xəyanət edir, həm də xəyanət uğruyur. Məsələn, hamının tanıdığı iş adamı Elon Musk, aktrisa Amber Heard'in ilə həyat yoldaşına xəyanət edən məşhurların sırasındadır. Sevimli popolcu Jennifer Lopez, keçmiş nişanlısı tərəfindən rəqslə məşğul olan bir qadın tərəfindən aldadılıb. Amerikalı aktrisa Jennifer Aniston'un keçmiş sevgilisi Brad Pitt, onu aktrisa Angelina Jolie ilə aldadıb. Bu siyahını nə qədər desəz, o qədər də uzatmaq olar. İndi isə qayıdaq vətənə. Ölkəmizdə də xəyanət digərlərə nisbətən daha da artmaqdadır. İlk olaraq bu problemi istərdik psixoloji prizmadan baxaq. Biz çox zaman deyirik ki, xəyanətin cinsiyyəti olmur. Əgər biz burada kişilərdən bəhs eləyiriksə, xəyanətə meyilli kişilər çox zaman daha çox mükəmməliyyətçi olur, ətrafı tərəfindən belə deyək, təsdiq olunmağı sevən, tərif olunmağı sevən insanlar olur ki, çox zaman bunların təsdiqə çox ehtiyac duyur və buna görə də davamlı şəkildə ətrafdakı insanlardan təsdiq almağa çalışır ki, bu zamanda təbii ki, üçüncü şəxslər ortaya çıxır. Xəyanətə səbəb nə ola bilər? Natamam bir ailəsi olubsa, yəni uşaqlığında və ya ata orada artıq ata nümunə olmur və ya ana çox zaman zəhmətkeş, həddən artıq qayğıkeş olmuş olur və təbii ki biz də bilirik ki uşaq ailədə gördüyü rol modeli götürür və bu zamanda əlbəttə ki natamam bir ailədən çıxan bir belə deyək kişi obrazı təbii ki bunu öz ailəsində də necə deyək proyeksiya etmiş olur. Xəyanətin nələrə səbəb olduğunu və ya hansı səbəbdən doğduğunu çox vaxt baxılan filmlərdən, oxunan əsərlərdən daha qabarıq formada görürük. Yazıcı və dramaturq İlqar Fəhmi kişilərin xəyanətini özünə məxsus formada şərh etdi. Bu mövzudan danışanda nədənsə yadıma ilk olaraq Mirzə Fətəli Axundovun o məşhur komediyası Dərviş Parisi partladır, Monsieur Jordan düşür. Orada Hatəmxan ağanın bir balaca bir yeri var. Orada deyir ki, mən deyir, burada yaşaya-yaşaya Avropanı, Fransanı çox gözəl bilirəm. Və o da soruşur ki, sən necə bilə bilərsən? Deyir ki, bax, mən bilirəm də, bax, bizim onlardan fərqlərimiz var. Və o fərqləri sayır ki, birində nə bilim, filan şeydir, filan şeydir. Biz papağla oturarıq, onlar baş açıq oturar filan. Və orada bir yeri var, deyir ki, üçüncü fərq ondan ibarətdir ki, deyir, onlarda, bizdə deyir, çox arvad almaq adətdir. Onlarda çox ər almaq adətdir. Mən biraz bunu sosial şəbəkələrin, internetin inkişaf eləməyi ilə bağlayıram. Çünki bu internetin çıxmadığı dövrdə orta statistik insan, yəni tanınmış adamları, hansısa məşhurları nəzərdə tutmuram, orta statistik insan öz həyatında bir 50-60-70 insanla kontakt olur. Amma indi əhatə dairəsi o qədər genişlənib ki, orta statistik bir insan sosial şəbəkələr vasitəsilə, nə bilim, bəlkə minlərlə bir dost, həmdəm əldə eləyə bilir. Mütəxəssislərin düşüncəsini dinlədik. Bəs görəsən, vətəndaşlar necə düşünür? Kişilərin başda səbəb olmağı elə qadınlardır. Qadınlar çünki çox şeyləri bəyənmir. Məncə kişilər xəyanət etməməlidir. Kişinin xəyanəti üçün heç bir səbəb yoxdur. Ağzımıza kişi deyirik. Kişi öz nəfsinə hakim çıxmalıdır. Xəyanətin qadının kişisi yoxdur. Yəni əsl kişi xəyanət eləməz ümumiyyətlə. Xəyanət ümumiyyətlə heç kimə görə bağışlanmamalıdır. Deyirlər ki, xəyanət bir xəstəlikdir. Bir dəfə yoluxdunsa, gərək sağalmaq istəyəsən. Yoxsa o səndən asan əl çəkən deyil. Sevginiz daima sədaqətli olsun.